Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev yeni sərəncam imzalayıb. Doğru Xəbər Azərbaycan kanalı bildirir ki, sərəncama əsasən Azərbaycan ictimai həyatında uzun müddətli səmərəli fəaliyyətinə görə Flora Fətulla qızı Xəllova şöhrət ordeni ilə təltif edilib. Məlumat üçün qeyd edək ki, Flora Xəllova əməkdar jurnalist, Azərbaycan Yazıçılar Birliyinin üzvü, Azərbaycan Qadın Jurnalının baş redaktoru, eləcə də 20-yə yaxın müxtəlif mövzulu kitabların müəllifidir. Fövqəladə Hallar Nazirliyinin tibb mərkəzinin xanım rəisi tutduğu vəzifəsindən azad edilib. Unikal xəbər saytı bildirir ki, Fövqəladə Hallar Naziri General Polkovnik Kəmaləddin Heydərovun müvafiq əmri ilə tibb mərkəzinin rəisi, tibb xidməti polkovniki xanım Sofiyeva tutduğu vəzifədən azad edilərək sərəncama götürülüb.